Nəcə gecədir bu gecə? Deyim sizə də. Allah mələklər göndərib bu gecə. Mikail mələklə həzrəti Cebrail gəlib bu gecə. Yer üzünə nazil olublar o mələklər. Və yer üzünə nazil olub ninirlər. Bürüyüblər bu gecə yatmayanları əhatəy olublar. Hətta disbelədir bir nəfər tək oturub bir kənarda. Tək oturub bir kənarda mələklər dövrəyə alır onu. Evində oturub tək və tənha çəkilib bir guşəyə. Mələklər onu alıb əhatəyə. Onun əvəzindən başlayırlar la ilaha illallah, subhanallah və əstəğfirullah deməyə səhə qədər. Mələk günah eləyir, sual verirəm sizə. Mələk nə deyir? Biz istighfar niyyə edirik. Əstəğfurullah niyyət edir. edir? edir? Sənin üçün deyir, mənim üçün deyir. Yəni bu alam, bu gün bütün mənəvi alam gücünü töküb ki, sənə bağışlatdırasan özün. Çox rahatdır bu gecə bağışlanmaq. Çox sadə. Bundan əlvi qaldırırsan, mələklər sadəcə deyir, əstəğfurullah. Qoşulurlar əstəğfurullahla. Elə ki, qutarır, qaydılır. Hara qayıdılar? Qayıdılar mənəvi səmaya yenə. Başqa mələiklər onlarla görüşür və onlarla danışır. Deyir ki: Siz hara getmişsiz? Deyir, axı bu gün qədri idi. Biz getdik, qədirdə olanları ziyarət elədik, gəlmişik. Deyir, Allah onlara necə davrandı? Cavab verirlər ki, Allah salihlərin bağışladı günahkarlarında şəfaət elədi. İndi yəni, bizə də şəfaət olunduqda, yəni ki, indi yəni bu anlar. Hansı məsumun əli ilə şəfaət olmuşuq? Necə şəfaət oldu? Hansı bir məsum bizə nəzər elədi? Peyğəmbərimiz, İmamımız. Bağışlanırıq. Deyir elə o an mələklər ki, eşidir bu səsi ki, bunlar bağışlandı, sədəsi yüksəlir bular da baş yıqla təsbih deməyə, la ilaha illallah deməyə, Allahı səna eləməyə, baş yıqla şükürlər eləməyə. Ondan sonra deyib bu mələiklər yenə də bunlardan ayrılır, ərşə şey qədər yüksəlir. Orda Allah deyir indi bulara ki, bilirsən mən nə vermişəm bu qədər güzəstdə olanlara? Nə vermisən ya Rəbb-ül-aləmin? İndi məla'inur raət və la uzunu samiyat. Elə nimətlər verdim indi bu anlara nə göz görüb onun da qulağa eşitib. Və la xətə ala qalbə beşər. Beşər heç düşünmür nə olan şeydir o. İndi bu an bu nimətlər sizə verilir. Yağış kimi yağır lay sanki üzərimizə nimətlər özümüzün xəbəri yoxdur. A, bu -namaz qılun, mütləğ və bu keçə sizə 2 rekat namaz tövsiyə edirəm. Bu namazı qılın mütləq və mütləq. Çox mükəmməl bir namazdır. 1-ci rükətdə Fatihadan sonra 7 dəfə İhlas. 2-ci rükətdə Fatihadan sonra 7 dəfə İhlas. Niyyəti də bu gecəni namazı qılıram. 52 namazı bitirdiniz. 70 dəfə əstəğfirullahə rəbbī və ətūbələy. Əstəğfirullah eləyin. Ya dünə əstəğfirullah 70 dəfə. Yəni Allah bağışla. Biraz artırı da bilərsiz. Namazı bitirən kimi hədis budur. Yerindən qalxmamış Allah deyə bütün günahları bağışladı. Bu az kimi deyir li abawayhi atavın da günahını bağışladı, anavın da günahını bağışladı. Bu qutardı deyir, yox qurtarmadı. Ve asallahu mələikə. Mələklər yendirir Allah. Yektubun lehul hasanat ila sanat nuqra. Gələn ilə qədər o mələklərin işi budur, sənə salab yazırlar bu namazə görə bu ikili kətə görə bax bura deyirlər bəhanə bağışatmaq istəyir də bizi buna görə məyus olmayaq bu gecə heç kəs məyus olmasın ələslə -əl salam deyir övladına deyir İmam Hüseynə deyir deyib oğlun ya bu nəy ay əziz balam heç bir günahkarı məyus eləmə heç kəs məyus olmasın bu gecə bucə danışsın Allahla gözəl səmimi və Allahdan bağışlanmaq, bağışlanmaq diləsin. Qurani-Kərimdə dualara araşdırın, bilirsiniz ki, Qurani-Kərimdə dualar var. Rabbi mənə falan neməti var, falan nemət var. Təxminən 160-a yaxın dua var. O 160-ın duanın çoxu bilirsinizsədən ibarətdir. Rabbi xəfir. Allah məni bağışla. Allah məni bağışla hər şey orada yatıb vallahi Allah məni bağışla diyin ondan sonra nemətlər özü yağış kimi yağsın. Heç kəs də məyus olmasın, heç kəs. Bir də maraqlı hədis deyim sizə. Əvvəllər Allah Taala ilə Davud. Allah Davuda vahy eləyir. Nə vahy eləyir? Əhl-i ta'at fi ziyafati ay Davud ibadat eləyənlər mənim qonaqlıq süfrəmdə iyləşiblər. Yaxşı, onlar getdi. Və əhlü şükr fi ziyadeti şükr eləyənlər nimətini artıraram. Və əhlü zikri fi ni'meti zikr eləyənlər nimətlərimdə qərq olublar. Və əhlü məsiyyəti. Amma mənim günahkarlarım da var axı. Onları məyus eləmərəm min rəhməti, öz rəhmətimdən. İn təbu tövbələsələr Cavab nə olar? Bağışlayaram, elə demir. İn təbu ana habibuhum. Mən onları çox istəyərəm. Tövbəlisiz siz çox sevaram Allah deyir. Və in da'u fa in da'u ana mujibuhum. Dua ilə sizlər cavab verərəm. Və in marazu fa ana habibuhum. Xəstələnirsəz təbibsiz mənə ay günahkar. Elə ki, xəstələnməsən. Təbibün mənəm Allah deyə, əgər tövbə eləsən. Nə gözəl cümlədir bu cümlə, yarab pəlaləmin. Tələsməyin bu gecə hacət istəməyə. Tövsiyam budur, isti yun ağz ha. hacət istəyin. Bu gün çox bağışlanmaq istəyin Allahdan.